rəhim adı haqqında yalnız insanlara nisbət olduğu üçün rəhim deyilir. Rəhim Allah Taala'ya da nisbət olunur, insana da nisbət. İnsana da rəhim deyəmək olar. Amma Ər-Rahim deyilmir. Məsələn, rəhim çağıra bilərsən kimisə. Bu özəlliyi də. Bəli. Ya da ki Abdurrahim deyəcəksən. Amma kimisə rəhim çağıracaqsansa icazəlidir. Amma Rəhman deyə bilməzsən kiməsə. İstər əl artikulsuz, Ər-Rahman və ya Rəhman. Mütləq deməlisən Abdurrahman. Verin sualları, bizə verin. Söyləyir ki, əqidi, deyək ki, qayanana mənim yerinə verir, tələb olar. Əqiq, əgər kimsə sən razısansa, kimsə sənə yerə verirsə, istər qaynana, istər qeyrisi icazəlidir. Burada bidət də oldu. Necə? Bidətdən istifadə olundu. Yəni, verəndə, yəni, kəsib bir qoyunu, qanun da alınlar da vururlar. Əqiq sayılır, əqiq sayılır, amma edilən o əməl, o günahı onlara yazılır. Amma bilirsən ki, onu eləyəcəklər elə, qoyma əvvəlcədən. Bilmirsənsə, heç olmaz, əqiq sayılır. Ümumən, insan məsəl üçün bilmir əqiq kəsilməlidir övlad dünyaya gələndə. Sadəcə kəsir heyvan şükür əlaməti olaraq. Oğlu olub və ya qızı olub, heyvan kəsir, qurban kəsir, istəyir qoyun kəssin, istəyir böyük heyvan kəssin. Şükür əlaməti olaraq Allah üçün qurban kəsir. Bu əqiqdən sayılır, yoxsa yox? Alimlər deyirlər ki, sayılır. Nə üçün? Çünki əqiq nə üçün kəsilir? Şükür əlaməti olaraq Allah-u Teala'ya. Övlad nimətinə görə. O da əqiq haqda bilməsə belə, lakin kəssə Allah'a şükür əlaməti olaraq, o əqiq onun boynundan düşür artıq, kəsilmiş, sayılır onun üçün. Ölüm mələyinin vəsfi var. Sünnədə gəlib onun vəsfi. Ölüm mələyinin. Sünnədə ölüm mələyinin vəsfinin gəldiyi haqda bilmirəm. Gəlib qəbirdə olan mələklərin vəsfi. Onların necə şiddətli, qorxunc görkəmlərinin olması. Amma ölüm mələyinin vəsfi gəlməyib necəliyə. Onların vəsfi. Qəbirdə olanların vəsfi gəlib ki, qorxunc mələk, iki qorxunc mələkdir. Hansı ki, yəni görkəmləri şiddətlidir. Başqa bir vəsfi gəlməyib. Gəlib bəzi mələklərin vəsfi, məsələn Cəbrailın. Peyğəmbər sallallahu aleyhi və səlləm onu vəsf edəndə deyir ki, gördüm, 600 qanadı var idi. Bütün səmanı tutmuşdu. Bir müddət Peyğəmbərdən vəhiy kəsilir Hira mağarasından sonraki hadisədən sonra. Vəhiy kəsilir bir müddət Məkkə ərəfəsində. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, mağarada gələn mələk gördüm onu, qanadlarını açmışdı, 600 qanadı var idi. Gəlib bəzi vəsflər mələklər üçün, məsələn, Allah Taala deyir ki, 2, 3, 4 qanadlı mələklər. Bu göstərir ki, mələklərin qanadları olan qanadları var. Bəzilərinin 2, bəzilərinin 3, bəzilərinin 4. Gəlib, məsələn, Fatir surəsində ki, hətta idə fuzziən qulubihim. Onların qəlblərindən qorxu çıxdıqda göstərir ki, mələklərin qəlbi var. Allah Taala deyir ki, yəni onların qəlblərindən qorxu çıxdıqda gəlib ki, mələklər bəzi mələklər çox böyükdür. Məsələn, ərşi daşıyan mələklər haqqda olan vəsfi gəlib. Gəlib bəzi mələklər, hansılar ki, ayağı yerdədir və ən hündürlüyü başı ərşə yaxındır. Bəzi mələklərin belə vəsfləri gəlib. Gəlib bəzi mələklər haqqda ki, rukudadılar daima. Bəziləri üçün gəlib ki, daima səcdədədirlər və bir-birinin üzərinə bir qanadları var, əhatə edirlər elm tələbəsini. Gəlib ki, səcdəyə qapınırlar, vəhiy Allah Taala danışanda səcdəyə qapınırlar. Sonra başlarını qaldırırlar, soruşurlar Cəbraildən ki, Rəbbimiz nə dedi? Cəbrail deyir ki, haqq dedi. Yə bu cür vəsiflər gəlib. İnsan cildində gəlirlər. Necə ki, peyğəmbərlərə gəliblər. Peyğəmbərlərə görsəniblər və səhabələr görüb onları insan cildində. Ona görə gəlir ki, məsəl üçün, Cəbrailin hədisində məşhur hədis, İslam, iman, ehsan haqda soruşur Peyğəmbərdən. Gəlir ki, bir
ağ paltarda, saçları, saqqalı qara bəzi rəvayətlərdə bizim tanımadığımız bir kişi gəldi, oturdu Peyğəmbərin dizinin dibində, əllərini Peyğəmbərin baldırlarının üzərinə qoydu. O Cəbrail idi, məsələn, görmüşdülər onu, amma tanımırdılar. Gəlib bəzi rəvayətlərdə ki, ən çox vaxt Dihyəl Kəlbi adlı səhabə var, onun simasında gəlirdi. Ən gözəl səhabələrdən biri idi, onun simasında gəlirdi, görsənirdi Peyğəmbər s.ə.və. Amma insan onu mələk kimi gör, mələk şəklində görməyi Peyğəmbərə sabitdir. Ki Peyğəmbər görüb 600 qanadı, 600-dən çox və ya 600 qanadın olmağını. Və gəlib ki, bəzi səhabələr Bədir döyüşündə görüblər atlılar, hansı ki mələklər idi o. Lakin bilməyiblər mələkdir. Sonradan biliblər ki, məsələn, mələklər vuruşublar. Bədirdə kömək olurlar müsəlmanlara. Peyğəmbəri görmək olar, əgər vəsiflərini bilirsənsə. Amma o demək deyil ki, yuxuda hər gördüyün Peyğəmbər və ya sənə desə ki, mən Peyğəmbərəm, o demək deyil, o Peyğəmbərdir, yox. Adi insan əgər bilirsə Peyğəmbərin vəsfini, sirasını oxuyubsa ki, Peyğəmbərin boyu bu idi, saqqalı belə idi, gözlərinin rəngi bu idi və ya boynun hündürlüyü bu idi, çiyinləri belə idi. O vəsifləri oxuyursa, bilirsə və sünnəsinə tabi olan insandırsa, ola bilər görsün. Ola bilər görsün. Peyğəmbər s.ə.v. nə deyir? Deyir ki, şeytan mənim simamda gələ bilmir. Şeytan mənim simamda gələ bilmir. Şeytan Peyğəmbər s.ə.v. əsl simasında insana vəsvəsə edə bilmir. Başqa simalarda vəsvəsə edib deyə bilər ki, mən Peyğəmbərəm aldatmaq üçün. Görsən ki, bəzi insanlar Peyğəmbəri yuxuda görür. Və ya gördüyünü iddia edir, elə şeylər deyir ki, hansı ki sünnəyə müxalif bir şeylərdir. Məsələn, var məsələn, sufi təriqət şeyxlərindən, deyir ki, Peyğəmbər s.ə.v. yuxuda görsəndi, mənə dedi ki, üzvü qırx. Məsələn, bu sözsüz ki, bu şeytanın vəsvəsəsidir. Hə? Və ya bəziləri deyir ki, məsələn, Peyğəmbər s.ə.v. mənə dedi ki, get filan məsəl üçün ziyarətdə nəsə belə Allahdan qeyrisinə qurban kəs və s. Sözsüz ki, bunlar hamısı xurafatdır, vəsvəsədir şeytandan. Amma insan görür, məsəl üçün, nəsə xəbər verir ona müjdə olaraq. Necə ki, məsəl üçün, Osman radiyallahu anhuya yuxuda görsəni, Peyğəmbər s.ə.v. o vaxt ki, öldürülməmişdən qabaq, xəvaricilər onu mühasirə alanda. Həmin gün Peyğəmbər s.ə.v. yuxuda gördüyünü deyir Osman radiyallahu anhu. Deyirlər ki, onu müdafiə eləmək istəyir səhabələr, imtina edir. Deyir ki, yox, istəmirəm mənə görə kimsə qan tökülsün. Və o rəvayətdə gəlir ki, deyir ki, yuxuda Peyğəmbəri gördüm. Dedi ki, oruç tut, sən bizim yanımızda iftar açacaqsın. Yəni, bu müjdə idi onun üçün ki, yəni öldürülməyə haqda, yəni şəhid olmağa haqda. Və görüblər, başqa səhabə üçün başqası görür. Məsələn, İbn Abbas Osman üçün görüb Peyğəmbər s.ə.v. yuxuda. O vaxt ki, Mədinədə qıtlıq olub, Əbu Bəkrin xilafətində qıtlıq olur Mədinədə, aclıq olur. Osman radiyallahu anhunun kərvanı gəlir Şamdan, yemək də olur. Yemək deyəndə o vaxt buğdaya, arpaya onlar yemək deyirdilər, çünki onu yiyirdilər. Hətta ərəb dilində yemək deyəndə onların qəsdi buğda, arpadır, hansı ki onu yiyirdilər. Ya çörə edirdilər, ya elə yiyirdilər. Həmin kərvan gələndə tacirlər gəlirlər Osmanın evinə, radiyallahu anhunun, deyirlər ki, o kərvanı alırıq səndən. Qıtlıq idi Mədinədən. Deyir ki, mən onu artıq satmışam. Deyirlər ki, nə deyirsən, kimə satmışsan, ondan daha çox, 2 qat, 3 qatını verəcək sənə. Deyir ki, mən onu 10 qat artığına satmışam artıq. Deyirlər ki, bütün tacirlər, Mədinənin tacirləri buradadır. Kim verir 10 qat artığını? Deyir ki, Allah. Allah üçün sədəqə eləmişəm Mədinə əhlinə. Və gəl ki, o hədisdə ki, o il qıtlıq qalxır aradan. Və İbn Abbas görür, Peyğəmbər sallallahu əleyhi və səlləm yuxuda deyir ki, gördüm ki, qızıldan bir əbada, əlində qızıldan bir əsa, atın üzərində tələsirdi. Dedim ki, ya Rasulallah, hara gedirsən, biz sənin üçün darıxmışıq, dayan, söhbət edək, yəni danışaq bir-birimizlə, ünsiyyət quraq. Deyir ki, dedi ki, Allah Taala cənnətdə toy edib Osman üçün və bizi də ora çağırıb. Yəni, bu da müjdə idi. Ola bilər görsün insan, yəni müjdə kimi, əgər dediyim kimi vəsiflərini bilirsə,
sallallahu aleyhi ve sellemin həqiqətən və ona vəsvəsə olunan dinimizə müxalif, Peyğəmbərinin sünnəsinə müxalif bir şeylər demirsə ona, həmini yoxuda gördü. O vəsiflər gəlib Peyğəmbərin məsələn həyatını, həyat haqda olan kitablara baxsa, gəlib Peyğəmbərin üzü necə idi, saçları necə idi, boyu necə idi, gözü necə idi. Bu vəsiflər deyəndə budur. Yəni, Peyğəmbərin görkəmi, zövcələri və bəzi sahabələr nəql ediblər Peyğəmbər s.ə.v. necə idi, dərsinin rəngi necə idi. Bunu insan bilirsə, yəni sözsüz ki, insan gələcək Peyğəmbərini tanımaq mövzusunda toxunacaq bunlara. Toxunacaq bu mövzuya. Əqidə məsələsində nə aydın? Əqidə insan, toxunacaq ona gələn dəstədə. Əqidə, yəni insan onu etiqad etdiyi bir şeydir. Yəni etiqad etməsi vacib olan bir şeydir. Amma fiqh, yəni əqidə, o etiqad etdiyi ilə necə əməl etməli olduğu məsələlər haqqdadır. Məsələn, insan tutar ki, dini etiqad edir ki, İslam dini dinimizdir. Bu dində olan əmrləri necə yerinə yetirməyi, onu fiqh elmi öyrənir. Yəni, fiqh elmi, yəni əhkamlardır. Tutaq ki, dəstəmaz pozulsa, qüsul pozulsa, necə almalıyıq, su olmasa necə etməliyik və ya digər əhkam, bütün əhkamlar məsəl üçün hansı ki, dünyavi yaşamımızla bağlıdır, məsələn, necə evlənməliyik. Hətta ayağına çıxmaq haqda məsəl üçün əhkamlar, hamısı fiqh elmi onu bizə öyrədir. Var, bir də var ki, etiqadi məsələlər. Tutaq ki, qəlbimizdə bu dinin bəzi məsələlərinə qarşı hansı etiqadda olmalıyıq, nəyi iman etməliyik, şək etməliyik yoxsa yox və şək etsək neynəməliyik. Yəni, etiqad qəlbdə olan inancdır. Fiqh isə o inancı yerinə yetirmək üçün olan əhkamlardır. Qardaşın bir sualı var. Peyğəmbər sallallahu aleyhi və səlləm valideynləri haqqında nə məlumatlarımız var? Peyğəmbər sallallahu aleyhi və səlləm valideynləri haqqında olan məlumat Peyğəmbərimizin öz dilindən olan məlumatdır. Və bir də tarixdə gələn bəzi məlumatlar. Peyğəmbər sallallahu aleyhi və səlləm atası hələ Peyğəmbər doğulmamışdan ölüb. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin anası da hələ o uşaq ikən dünyasını dəyişib. Və gəlib ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən bir kişi soruşur öz valideynləri haqda. Yəni, onlar cənnətdədir, yoxsa cəhənnəmdədir. Deyir ki, cənnətdədir sənin atanla anan. Və kişi kədərli halda çevrilib gedəndə Peyğəmbər sallallahu aleyhi və səlləm qaytatdırır onu və ya deyir ki, onun arxasınca mənim də atam da, anam da oddadır. Mənim də atam da, anam da oddadır. Alimlər ixtilaf ediblər bu məsələdə. Deyiblər, yaxşı, Peyğəmbər sallallahu aleyhi və səlləmin ata-anasının odda olması onlara haqq çatmışdır, yoxsa yox? Bəzi alimlər deyir ki, onlara haqq çatmışdır. Çünki İbrahim Peyğəmbərin dini gəlib çatmışdır o qövmə. Və onların içərisində İbrahim Peyğəmbərin dinində olanlar olub. Ona görə gəlib bəzi rəvayətlərdə ki, İbrahim Peyğəmbərin dinində olanlardan biri Peyğəmbər s.ə.v-lə oturanda Peyğəmbər s.ə.v onun qabağına ət qoyur, yemək qoyur, deyir ki, İbrahimin dinindən sizin içərisində bir də mən qalmışam, mən sizin kəsdiyinizdən yemirəm. Bu göstərir ki, gəlib çatmışdı onlara haqqı, axtarırdılar haqqı. Onlar bilirdilər Allah Taala var, qəbul edirdilər Allah Taalanı, lakin Allah Taala ilə yanaşı bütlərə ibadət edirdilər. Və bəzi alimlər də deyib ki, Peyğəmbərə vəhiy olunub ki, qiyamət günü ata-anası onlara haqq çatmadığı üçün imtihan olunacaqlar və o imtihandan çıxmayacaqlar. Ona görə də vəhiy ilə Peyğəmbər sallallahu aleyhi və səlləm xəbər verib ki, ata-anası oddadır. Necə ki, o kişi hansı ki, soruşur. Ona görə deyirlər ki, alimlər, o şeylər ki, sənə gizlidir və ehtiyac yoxdur ondan soruşmağa, gərək soruşmayasan. Çünki soruşanda ola bilər sənin üçün pis olsun. Nəticəsi sənin üçün pis görünsün. Ona görə bəyənmirdilər boş-boş suallar soruşmağı. Və Peyğəmbər s.ə.v. xoşlamırdı ehtiyac olmadan nəyisə soruşulması ondan. Və olmayacaq bir şeyləri soruşmaq, ehtimalları soruşmaq ona görə bəyənilmir. Ona görə deyir ki, sizi həlak edən səbəblərdən biri də və ya sizdən əvvəlkiləri həlak edən səbəblərdən biri də
peyğəmbərlərinə çox sual vermələri olur. Yəni, ehtiyac olmadan, ehtiyac olmayan suallar. Ta ki, belə olsa necə olacaq? Belə olsa necə olacaq? Ona görə, hətta alimlər bəyənmirdilər boş sualları. Ona görə, boş sual verənlərə hörmət qoymur. Məsələn, gəlir ki, Əbu Hanifə rahiməhullah bir dəfə oturur ağacın altında, ayaqlarını uzadıb. Və gör ki, bir yaşlı şeyx gəlir, yaşlı kişi gəlir. Ehtiram əlaməti olaraq yığır ayaqlarını. Və həmin o kişi gəlir, oturur onun yanında, deyir ki, ey imam, qiyamət nə vaxt qopacaq? O da deyir ki, günəş məğribindən, yəni batdığı yerdən çıxsa, artıq qiyamət qopacaq, necə ki, hədisdə gəlib. O kişi deyir ki, birdən çıxmasa, deyir ki, onda imam ayaqlarını uzadır. Yəni, heç bir hörmətin qalmır sən. Yəni, bu cür suallar bəyənilmir. Nə üçün? Yəni, ev işi, əti haramdır, amma atın, əti halaldır. Nə üçün haram o? Bəzi qadağalar var dinimizdə gəlib, səbəbini bilmirik. Lakin iman eləmiş. Məsələn, qara daşı niyə öpürük? Çünki Peyğəmbərimiz öpüb. Ona görə Ömər radiyallahu anhu deyir ki, mən bilirəm, sən qara daşsan. Nə fayda versən, nə zərər versən. Ya, bilinmir hikməti nədir? Onu öpməkdir ki, görməsəydim Muhammed sallallahu aleyhi ve sellem, səni öpüb, səni öpməzdim. Eləcə də Allah Teala haram edib, məsələn, donuzu. Haram edib ev eşəyin ətini. Nədir səbəb? Allah bilir. Amma iman etmişik. Nə fayda varsa onu Allah Teala bizim üçün, bəzi alimlər üçün. Nə faydadırsa onu halal edib bizə. Nə zərərdirsə onu qadağan edib və ya haram edib. Məsələn, at ətini haram etmir. Bax, mənə ixtilaf var onda da. Bəzi alimlər deyir ki, haramdır. Bəziləri deyir ki, halaldır. Səhih odur ki, halaldır. Yəni, o haqda varid olan, haram olmağına dəlalət edən hədislər zəifdir. Amma durub axtarmaq ki, hikmət nədir? Donuzu haram edib ki, o vaxt isti olub Ərəbistan yarımadası, orada mikroblar baş alıb gedirdi, soyuq yerdə olar. Bu, yəni, dində həddi aşmaqdır. Dində həddi aşmaqdır. İman edirik. Necə ki, Peyğəmbərimizə səhabələr eşidəndə iman edirdilər. Axtarmırdılar səbəb nədir, hikməti nədir. Eşidən kimi Peyğəmbərdən qadağad içi dağıtdılar onu küsələrə. Aşırdılar çəlləkləri. Əli ibn Əbi Talib döyüşə çıxırdı. Peyğəmbər s.ə.v bayrağı verdi ona Xeybər günü. Dedi ki, get çevrilmə, yəni dönmə döyüşdən. Çünki sərkərdələr ölürdü, fəth edə bilmirdi Xeybəri. Əli ibn Əbi Talib çevrildi, getdi, nəsə soruşmaq istəyirdi. Dayandı, arxasını çevrildi alda. Çevrilmədi Peyğəmbərə tərəf ki, sözündən, Peyğəmbərin sözündən müxalif olmasın deyə. Uca səslə qışqırdı ki, nə üçün vuruşuruq, ya Rasulallah? Deyirlər ki, bu, onun itayətinin hansı dərəcədə olduğunu göstərir ki, Peyğəmbər s.ə.v-in sözünü birbaşa başa düşdü. Gəlib bəzi səhabələrdən, Abdullah ibn Məsuddan, ibn Abbasdan deyir ki, girdim məscidə Peyğəmbər s.ə.v namazdan sonra insanlarla danışmaq istədi, dedi ki, oturun, məscidin qapısında oturdum. Yəni, Peyğəmbər s.ə.v demək istəyir ki, getməyin, qalın hələ. Girmədi məscidə, deyir, məscidin qapısında oturdum. Axtarmırdılar, nədir hikməti? Qadağadırsa qadağa kimi qəbul edirdilər. Əmrdirsə əmr kimi qəbul edirdilər. Ona görə qorxurdular Peyğəmbərin əmrinə müxalif olmaqdan ki, bəla gələr. Qadağasından çıxmaqdan ki, bəla gələr. Bu cür. Namazda xuşunu necə əldə edir? Namazda xuşulu olmaq ən çətin məsələ. Ona görə qiyamətin əlamətlərindən biri də namazda xuşu ilk qalxacaq məsələlərdən. Ona görə gəlib ki, hədislərdə qiyamətə yaxın xuşu olmayacaq insanlarda namazda. Ona görə namaz qılanlar olacaq. Xuşu qorxu demək deyil, qorxudan üstün bir şeydir. Xuşu qəlbin qorxusudur. Yəni, insan fikrini namazda toplamaq üçün dərk eləməlidir ki, kimin hüzurunda durub? Kimin hüzurunda durub? Ona görə gəlib bəzi hədislərdə ki, Peyğəmbər s.ə.v deyir ki, sizlərdən biri namazda olanda qiblə tərəfə tüfürməsin. Çünki Allahla namazda olanda gizlicə danışır. Ona görə necə deyir sallallahu aleyhi ve sellem? Elə ibadət et ki, sən ki, sən Allah Təalanı görürsən. Sən onu görməsən də o səni görür, eşidir. Ona görə namazda xuşulu olmaq üçün namazın kimin üçün qıldığını dərk eləmək bəs etməlidir, əgər bacarırsansa. Bacarırsansa, dünya
problemlərini başından çıxarmağı, bacarsansa o məsələlər hansı ki namazdan qabaq olaraq fikirləşirdin, onları namazda fikirləşməməyi, bacarsan Allah Taalanın hüzurunda dayanıb Allah Taalanın nəzarətində olmağı dərk etməyi, onda xuşunu əldə edə bilərsən. Amma ki çətindir. Çətindir, mümkün deyil. Yəni çox çətin bir məsələdir. İnsan yaxın bilmədiyi bir şeyi Allah bilir. Sözsüz deyə bilər. Onsuz da Allah hər şeyi bilir. Amma yəni yayındırmaq üçün yoxsa ya əgər yəni Allah alim demək sözüdür. Olar Allah bilir demək düzgündür. Yəqin bilmək sözü. Yəqin yəni ki bilir ki mən tutaq ki hamı bilir ki qatıq ağdır. Bu yəqinlikdir. Amma onun üçün deyilmir ki Allah bilir. Qatıq ağlı yoxsa qara, belə deyilmir. Çünki hamı bilir ki, bu, yəqin budur. Amma ki, şək gedirsə nə desə, deyir ki, Allah bilir doğrusunu. Xəbər gəlib, məsələn, düzdür yoxsa səhv, isə Allah bilir. Mən bu, bir də iki şübhə var, hansı ki, bizə qardaşlar atırlar. Bir, o ki, Peyğəmbər s.ə.v. Ayşə ilə 9 və ya 11 yaşında evlənməsi. 9 yaşında evlənməsi. Bir də ki, Peyğəmbər sallallahu əleyhi və səlləm oğulları götürdü Zeyd ibn Hərisənin yoldaşının evlənməsi. Peyğəmbər sallallahu əleyhi və səlləm Ayşə rədiyallahu anha elçi düşüb Ayşə rədiyallahu anhanın 6 yaşında olanda. Sonra 9 yaşında evlənib oyuna. Gəlir ki Ayşə rədiyallahu anha deyir ki mən öz oyuncaqlarımla oynayırdım. Bir qadın gəldi, götürdü məni, apardı, bəzədi. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləmin evinə daxil etdi. Peyğəmbər sallallahu əleyhi və səlləmin Ayşə ilə evlənməsi əgər o toplumda, o cəmiyyətdə eyibli bir məsələ olsaydı, eyib bir şey olsaydı, yəni biabırçılıq olsaydı, rüsvayçılıq olsaydı, Məkkə müşrikləri onu elə qoymazdılar, Peyğəmbərə mütləq eyib edərdilər. Çünki onlar Peyğəmbərdə eyib axtarırdılar. Onun Peyğəmbərliyini gözdən salmaq üçün, onun Peyğəmbərliyinə tən eləmək üçün deyərdilər ki, uşaqla evlənib, amma demədilər. Heç bir kitablarda da yoxdur ki, Məkkə müşriklərindən kimsə deyib ki, Muhammed uşaqla evlənib, az yaşlı ilə evlənib, heç biri deməyib. Bu göstərir ki, o cəmiyyətdə o qəbul olunan idi. O cəmiyyətdə, baxmayaraq müşrik toplumu idi, onlar da o adət icazəli idi, var idi. Çünki o vaxtın qadınları, indikinin qadınları kimi deyil. O vaxtda 9 yaşında ərə gedirdi qadınlar və uşaq da dünyaya gətirirdilər. Əgər eyb olsaydı, onu eyb edərdilər. Etməyiblərsə, deməli, heç kimi eyb edə bilməz Muhammədə, sallallahu aleyhi və səlləmə. Qaldı ki, Zeydin boşadığı qadınla evlənməyə deyirlər ki, öz oğlunun həyat yoldaşını alıb. Bu da batildir. Məkkə müşrikləri qızlara zülm edirdilər. Hətta öz qızlarına da. Onları ya doğulanda diri-diri bastırırdılar, çünki rüsvayçılıq hesab edirdilər qız uşağını. Bacarmırdılarsa, qəlbi zəif idilərsə, böyüdürdülər xəcalətlə. Böyüyəndə onları öz miraslarından məhrum edirdilər. Mallarından heç nə vermirdilər onlara. Hətta o dərəcədə ki, mallarından onlara verməmək üçün yad kişinin oğlunu götürürdülər özlərinə oğulluğa. Qızına heç nə vermirdi, oğlana verirdilər o mirası, o pulu, o mülkü. Allah Taala o adəti ləğv eləmək üçün, o batil adəti ləğv eləmək üçün Məhəmməd sallallahu aleyhi və səlləmə əmr etdi ki, Zeydin evləndiyi qadınla evlənsin, göstərsin ki, oğulluğa götürülən uşaqlar oğul deyil. Oğulluğa götürülən uşaqlar kişinin oğlu sayılmır. Ona görə əmr etdi ki, onun boşadığı qadınla alsın ki, o adət hansı ki, Məkkə müşrikləri adət eləmişdilər, o adət ləğv olunsun. Ki, miras onlara düşmür. Oğulluqlara mirasdan pay yoxdur. Onlar insanın oğlu sayılmır. Oğulluğu sayılır. Ona görə gəlib ki, ayələrdə hər kəs öz atasına nisbət olunmalıdır. Hətta övladlığa uşaq götürsən, o uşaq bilməlidir ki, atası sən deyilsən. Atası əslində başqasıdır və onun adı ilə çağırılmalıdır və qiyamət günü də öz atasının adı ilə çağırılacaq. Başqa sual alınmı? Miras yazılmalıdır. Yəni, hər kəs onu yazmalıdır. Miras şərt deyil yazmaq.
Bax, mirasla vəsiyyət arasında fərq var. Vəsiyyət insan vəsiyyət edir ki, mən öləndən sonra bu filan kəslərə çatacaq. Varislərə ondan heç nə çatmır. Varislərə insan öləndən sonra nə tərk edib, o çatır. İnsan sağlığında kiməsə nəsə veribsə, o başqa. Və kiməsə nəsə vəsiyyət edibsə, o başqa. Öləndən sonra nə qalıbsa, o varislərinə çatır. Varisləri kimdir? Zövcəsidir, atasıdır, anasıdır, övladlarıdır, istər qız övladı, istər oğlan övladı. Və nə qalıbsa, qalır digər varislərinə, qardaşına, bacısına, dayısına, əmisinə, əgər o birisilərə çatandan sonra mallardan artıq nəsə qalırsa. Bir hissəsini öz xəstə, yəni ruhi xəstə olmaz desin. Anada dünyasını dəyişir. Bu ruhi xəstədir, bu bilmir, bu nədir, biz anları yoxdur. Bunun mülkünü o biri qardaşı verilmək var mı? İdarə edə bilmirsə əgər, o biri qardaşlar bəli, onun ədalətlə, onun pulundan idarə etsinlər. Bunun bir ekstra total ki, ama öz çoxlarını verir, övladına. Yəni, o biri qardaşlar idarə eləsinlər onu ki, onu belə deyə də dağıtmasın. Allah-u Teala qadağa edib səfihlərə malı verməyə ki, onlar idarə edə bilmirlər. O biri qardaşlar idarə etsinlər, o maldan onun üçün xərcləsinlər. Ehtiyacı nədirsə paltarıdır, geyməkdir, içməkdir, yeməkdir. Bunlar maaş pensiya edir. Bəli. Yəni, o bir hektar ki, total var. Anası evdə ona həyat keçir ki, bir hektar total da. Bu da ki, bunda yoxda qalramı yoxdur. O biri ki, sağlam qardaş, bunun mal mülkü, ona düşərmə, biraz qala bilərmi? Qala bilər, əgər. Sağlığında hətta bu sağ olur. Çünki bunda heç bir ilə... Yəni, onu da orada yaşasın, onu da orada yaşatsın da. Yəni, o bir yerdə onu atmasın şölə. Yəni, yaşatsın o ilə, baxsın ona o evdə. Baxsın ona evdə. Bu, hansı ki, kişi qadını evlənəndə, yəni, bilməməzlikdən, cahilliyindən qadını, yəni, öz soyuduna keçirib. Hə. Yəni, o onu qaytarmalıdır, atasının soyadına. Bazarırsa, çətinlikdir, yoxdursa qaytarsın. Qaytara bilmirsə, heç nə olmaz. Yəni, nə üçün? Bilmədən edibsə, heç nə olmaz. Nə üçün qadın öz atasından soyadına? Allah Teala deyir ki, onları atalarının adı ilə çağırın. Yəni, hər insan öz atasına nisbət olunmalıdır. Bizdə də olan familiyalar ata adı əvəzidir. Bizim elə bir ki, nəslin adıdır. Familiyalar əslində nəslin adıdır. Ata adı. Atalarımızın, babalarımız da bizim atalardır. Onların elə bir ki, adındayıq biz. Ona görə, yəni, sən o dəyişəndə atasından özünü qeyrisinə nisbət edilmiş kimi olur. Ona görə, ayənin hökmünə düşməyəsən deyə qadın qoy öz familiyasında qalsın. Bir də haram olan aylarda, bir yəni, qısa formada deyim, haram olan aylarda nəyə görə cihad qadağadır, qardaşın sualı varsa, misal üçün? Allah yanında, yəni, aylar 12-dir, onlardan 4-ü haramdır. Onlardan 4-ünü Allah da Allah haram edib. 3-ü dalbadal gəlir, biri ayrı düşür. Haram aylar Məhərrəm aydır. Zilqədə, Zilhiccə, Məhərrəm ayı. Bunlar üçü dalbadaldır. Bir də Rəcəb ayıdır. O aylarda Allah Taala qadağan edib bizə öz nəfsimizə zülm etməyi. Hətta o dərəcədə ki, Məkkə müşrikləri o aylarda döyüş eləmirdilər. O ayların haramlığına görə, o aylarda qan tökmürdülər. Çünki Allah Taala zülm etmir. Zülmün hər bir növünü qadağan edib o aylarda. İstər insan öz nəfsini etdiyini, istər başqalarını etdiyini. Bu, İslamdan qabaq da var idi. Ona görə, məsəl üçün, gəlib ki, o dərəcədə o aylara riayət edirdilər ki, insan öz atasının qatilini görürdü, o ayda toxunmurdu ona. Və haram olan ərazidə görürdü, Məkkədə görürdü, Kəbənin yanında toxunmurdu ona. Onlar haram olan yeri, haram olan ayı riayət edirdilər. Lakin onlar yaşamları qənimətdən yaşayırdılar. Yəni, döyüşlər eləyirdilər, harasa baskın eləyirdilər, elə yaşayırdılar. Üç ay dalbadal haram ayı olduğu üçün döyüş edə bilmirdilər. Nə edirdilər? Hilə edirdilər. Deyirdilər ki, səfərlə Məhərrəmin yerini dəyişək. Səfəri qabağa salırdılar öz iddialarına görə. Bu ay səfər olsun, gələn ay Məhərrəm olar. O ayda hücum eləyirdilər, deyirdilər ki, yerini dəyişmişik. Ona görə Allah Taala o ayəni nazil edib ki, yəni aylar yer göy xəlq olunanda necə idisə, onun kimidir hökmü indi.
12'dir. Onlardan 4'ü haramdır. O aylarda qadağan edir Allah Taala zülm etməyə insanın nəfsinə. İnsanın nəfsinə zülm edəndə fərq eləmir. İnsan özünü ya döyməyi, işkəncə verməyi, əziyyət eləməyi öz cəsədinə və yaxud da şirk etməyi. Şirk etmək, bidət etmək bu da zülmdür. İnsan öz nəfsinə edir. Ona görə Loğman öz oğluna nəsihət edəndə nə dedi ki? Şirk eləmə, çünki şirk ən böyük zülmdür. Ona görə o aylarda Allah Taala qadağan edəndə zülmü, zülmün hər bir növü ilə. İnsan istər öz nəfsinə həm əziyyət etməklə, şirk etməklə, həm də başqalarına əziyyət etməklə. Niyə bəs bu aylar haramdır? Allah bilir. Allah Taala o ayları seçib. O ayları Allah Taala elə seçib. Səbəb nədir? Allah bilir. Ola bilər bəzi alimlər məsələn desin ki, Zilqədədir, Zilhiccədir, bu həcc aylarıdır. Məlumat yox. Amma Məhərrəmdir. Məsələn, nə üçün Allah Taala ona haram edib? Allah bilir. Məhərrəm ayıdır, Zilqədə, Zilhiccə. Bunlar üçü dalbadal gəlir. Zilqədə, Zilhiccə, Məhərrəm. Bircə Rəcəb ayı ayrı düşüb. Və bəziləri elə bilir ki, haram aylarda ümrə eləmək olmaz. Həcc eləmək olmaz. Bu da səhvdir. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm 4 dəfə ümrə edib, 4-ünü də Rəcəb ayında edib. Yəni, o ayda ibadət etməyə qadağa yoxdur. Əksinə, ibadətə çoxalmaq gəlib. Görürük ki, o aylara düşən ibadətlər əzəmətli ibadətlərdir. Həcc ibadətidir, Məhərrəm ayının 10-cu gününün orucudur. Hansı ki, Ramazan orucundan qabaq, o oruc idi vacib oruc. Eləcə də Rəcəb ayında Peyğəmbər sallallahu əleyhi və səlləm ümrə edib. Yəni, Allah sizdən də razı olsun.